Aziz YouTube kanalımın abunəçiləri və onu izləyənlər. Məlum olduğu kimi, mən 2018-ci il başlayandan Yavəndə qəzeti ilə əməkdaşlıq edirəm. Və müxtəlif yazılar göndərirəm bura. Son yazım Seyid Yahya Şirvani türbəsi ilə bağlı olmuşdur. Və yazı yayımlanandan az sonra, yəni o həftə içərisində mən onun video görüntüsünü də hazırlayıram. Hal-hazırda biz türbənin, Seyid Yahya Şirvani türbəsinin qarşısındayıq və mən bu video çarxı hazırlayıram. Şamaxıda Pir Ömər tərəfindən qurulan Xəlvətilik Sufi Məktəbinin Azərbaycanda zirvəyə yetişdiyi məqam şübhəsiz ki, Seyid Yahya Şirvani ilə olmuşdur. Onun Bakıda başlattığı irfan dərslərinin şöhrəti qısa zamanda Azərbaycanın hüdudlarını aşaraq dünyanın ən uzaq nöqtələrinə qədər yetişmiş minlərlə həqiqət aşiqinin pərvanələr kimi Bakıya gəlməsinə şərait yaratmışdır. Seyid Yahyanın ətrafında toplanmış sufilərin 20 minə çatdığı dünyanın onlardan 360-ına xilafət verdiyi mənbələrdə bildirilmişdir. Seyid Yahyanın xəlifələrindən Dədə Ömər Təbrizdə, Məhəmməd Bəhaəddin Ərzincanda, Həbib Qaramani Konyada, Əlaəddin Ədirnə və Bursada, Əhməd Sünnəti Kastamonuda, öz oğlu Nəsrullah Qırımda, Yusuf Ziyaəddin Şamaxıda, Şükrullah Bakıda Xəlvətiyyə təriqətini təbliğ etmişdir. Vəfatından 50 il sonra Afrika, Anadolu, Balkanlar və bütün Qafqazda Xəlvətilik Sufi Məktəbi geniş yayılmışdır. Seyid Yahya 1464-cü ildə Bakıda vəfat etmiş və orada dəfn olunmuşdur. Seyidin məzarının Bakıda hasar içində olduğu bütün mənbələrdə verilməkdədir. Bu məkan Bakıda bugün İçəri Şəhər adlandırılan yerdir. Azərbaycan qaynaqlarına görə bu məzar Şirvanşahlar Sarayı olaraq bilinən külliyənin içərisində yer almaqdadır. Keyqubat məscidinin qiblə divarına birləşik olan məzarı üzərində 8 guşəli klassik səlcuqlu memarlığı tərzində sadə bir günbəz inşa edib. Seyid Yahyanın Bakıda yaşadığı məsələsində bütün mənbələr müttəfiqdir. Bakıda hasar içində xanəgahı, məzarı olduğu və bu xanəgahın kiçik bir təkkə deyil, böyük bir külliyə olduğu da yazılır. 14-cü əsrin birinci yarısında yaşamış Azərbaycan tarixçisi Abbasqulu Abbaşıxanov İrəm Gülüstanı əsərində Bakı şəhərində Seyid Yahyaya mənsub olan məscidin təkkəsi, mədrəsəsi və məzarının olduğunu yazır. 20-ci əsrin birinci yarısında yaşamış Azərbaycan ədəbiyyat tarixçisi Məhəmməd Əli Tərbiyyətə görə Seyid Yahya Bakıda məscid, mədrəsə və xanəgah sahibi olmuşdur. Məzarı da oradadır. Bütün mənbələrdə yazıldığı kimi Seyidin Anadolu'dan gələn müridləri Bakıda yetişmişdilər. Azərbaycan tarixçisi Sara Aşurbəyli Şirvanşahlar dövləti və Bakı şəhərinin tarixi əsərlərində Seyid Yahya Şirvaninin türbəsinin Bakıda Şirvanşahlar Saray külliyəsində olduğunu bildirir. Tarixçiyə görə üslub özəllikləri və inşaat texnikası bu tarixi təsdiq edir. Türbə Keyqubad Məscidi ismi ilə tanınan 1918-ci ildə ermənilər tərəfindən yandırılmış qədim məscidə birləşik inşa olunmuşdur. Rus memar Andrey Pavlinov 1888-ci ildə Bakıda olarkən Keyqubad Məscidini görmüş və onun təsvirini vermişdir. Bu, həmin məscidin yeridir. Türbəyə birləşik şəkildə tikilmişdir. Məscid genişdir. Onun günbəzi planda olduğu kimi 4 sütun üzərindədir. Günbəzin çatma şəkilli əsas tağlar və ya taxtavanları vardır. Günbəzin gövdəsində Şah Məscidində olduğu kimi bir neçə naxış var və o 4 pəncərədən işıq salır. Məsciddə
işıq alır. Məsciddə kitabə yoxdur. Onun cəbhəsi hamar olub, yontulmuş, daşla tikilmişdir. Daha doğrusu yüzlənmişdir. 1945-ci ildə Azərbaycanın Rus əsilli arxeologu Vadim Leviatov Seyid Yahya türbəsinin ətrafında, gördüyünüz bu yerlərdə, ətrafında arxeoloji qazıntılar apararkən Andrey Pavlinovun təsvir etdiyi məscidin altından, yəni bu məscidin altından, təsvir olunan bu məscidin altından daha əvvəlki dövrlərə aid qədim binanın qalıqlarını üzə çıxarmışdır. Vadim Leviatov bu binanı Seyid Yahya Bakuvinin ibadət etdiyi və dərs verdiyi qədim məscid hesab etmiş, onun uçmasını 14-cü əsrin sonlarına aid etmişdir. Sara Aşurbəyli Vadim Leviatovun yanlış düşündüyünü söyləmiş, Seyid Yahyanın 15-ci əsrin birinci yarısında qədim deyil, yeni məsciddə, yəni bu məsciddə, bu kiçik məsciddə fəaliyyət göstərdiyini bildirmişdir. Anlaşıldığı kimi, Seyid Yahyanın Bakıda həqiqətən böyük bir xanəgah olmuşdur. Bu məkanın ən azından törbənin yerləşdiyi hissəsinin xanəgah olduğunu göstərən binalar burada yer almışdır. Yəni, bu ətrafda digər binalar da olmuşdur. Əvvəla Seyid Yahyanın məzarı buradadır. Təsəvvüf ənənəsinə görə ölən şeyxin məzarı təkkənin ya xanəgah külliyyəsinin içərisində yer alır. Bu Azərbaycan, Orta Asiya, İran, Anadolu və İstanbuldakı bir çox xəlvəti və digər təriqət təkkə və xanəgahlarında qarşılaşılan xüsusiyyətdir. 19-cu əsrin sonlarında yaşanmış Azərbaycan sənət tarixçisi Mahmud bəy Mahmudbəyov yazır ki, Seyid Yahyanın məzarının məscid, Keyqubad məscidi yanında olması, buranın məscid olmaqla yanaşı, xanəgahın zikr edilən hissəsi zikirxana olduğunu da göstərir. Mənbələr Seyid Yahyanın məzarı ətrafında oğlu Fətullah və Şeyx Şükrullahın da məzarının olduğu haqqında məlumat verir. Vəfat edən şeyxlər, hətta dövlət böyüklərinin məzarlarının pirin məzarı ətrafında qazılması ənənəsi geniş yayılmışdır. Bu məkanda 1915-ci ildə 15-ə qədər məzarın olduğu, 1920-40-cı illərdə aparılan bərpa və qazıntı işlərində Seyid Yahyanın türbəsi ətrafında bir çox məzar daşları tapılmış, türbənin sərdabəsindən isə, yəni bu gördüyünüz türbənin üst hissəsidir və onun altında alt kamera var və qəbir də orada olub. Həmin sərdabədən həmin tədqiqatlar zamanı, yəni 1920-40-cı illərdə bu ərazilər təmizlənərkən 18 skelet, yəni insan skeleti aşkar olunmuşdur. 20-ci əsrin əvvəllərində buradakı məzarların, yəni qəbir daşlarının, bu gördüyünüz bu hovuzun altında və digər ərazilərdə olan qəbir daşları ki, bunlar burada çoxlu sayda qəbirlər olub, məzarların sökülərək sümüklərinin türbəyə doldurulduğu tədqiqatçılar və içəri şəhər sakinləri tərəfindən bildirilmişdir. Şirvanşahlar saray külliyyəsinə aid olan Şah məscidi gördüyünüz kimi bu qarşıdakı məsciddir. Onun minarəsi görünür. Biz onda onun qarşısına gedəcəyik. Biz Şah məscidinin girişinə yaxınlaşırıq. Şah məscidinin yanında Şah ailəsinin türbəsi də var. Şirvanşahlar türbəsi adlanır. Biz bu qapıdan daxil oluruq bura. Qarşımızda türbəni görürük. Şirvanşahlar ailəsinə məxsus, Xəlilullahın ailəsinə, anası və övladlarına məxsus türbəni görürük. Bu türbənin içərisində, yəni bu türbənin kitabəsidir. Yenə Səlcuqlu memarlığı ilə bəzədilmiş buradakı bəzəklərini görürük. Və yuxarıda da yenə kitabə var. Bu türbənin
içərisidir. Türbənin də sağında və solunda. Sağında və solunda otaqlar var. Bunlar və türbənin burada qəbirlər, təmsili qəbirlər qoyulub. Burada qazıntı aparılıb və qazıntı zamanı qəbirlər aşkar olunub. Xəlilullahın anasının da qəbri aşkar olunub. Həmin qəbrin qəbirdən tapılmış kəfən nümunələri və anasına məxsus qızıl sırğa, qızıl sancaq, kəfənə sancılmış sancaq deməli tarix muzeyində qorunur, orada nümayiş olunur. Gördüyünüz bu görüntülər Şirvanşahın anasının və övladlarının dəfn olunduğu türbədir. Maraqlıdır ki, türbənin müxtəlif yəni 4 küncündə xəlvətxanaları var, hücrələri var və burada da sufilərin xəlvətə çəkildiyi yerlər kimi bilinir. Məlumdur ki, Xəlilullah Seyyid Yahya Şirvani ilə çox yaxın münasibətdə olmuş, onun fəaliyyətini Xəlilullah dəstəkləmiş və Bakıya yerləşməsinə, sarayın yaxınlığında xanəgahın olmasına köməklik göstərmiş və xəlvətlərin buradan dünyaya yayılmasına imkan yaratmışdır. Gördüyünüz kimi bu həmin Şirvanşahın ailəsinə məxsus. Əgər Xəlilullahla çox yaxın münasibətdə olan, hətta onun qəbrinin, yəni onun vəfatı zamanı, yəni ondan onun ömrü bizim ömrümüzə bağlıdır deyib, ondan sonra da az sonra vəfat edən Seyyid Yahya Şirvani də yəni xanəgahın yanındakı türbədə dəfn olunmuşdur. Yəni oradakı Keykubad məscidinin yanında dəfn olunmuşdur. Bu həm yəni ərazidir. Qarşıda isə indi biz qapıdan çıxanda qarşıda isə biz Şah məscidini görürük. Şah məscidində də çoxlu sayda xəlvətxanalar vardır. Bu Şah məscidinin girişidir. Kitab hissəsi vaxtında qoparılıb. Burada da yenə dörd bir tərəfdə həm bu hissədə sufilərin xəlvətə çəkilməsi üçün hücrələr vardır. Şirvanşah ailəsi türbəsi Seyyid Yahyanın xanəgahı fikrini təsdiqləyən xüsusiyyətdəki binalardır. Məscidin memarlığında əsas özəlliklərdən biri hər küncdə yerləşən, gördüyünüz o, kiçik hücrələrin yeganə, doğru izahının xəlvətxan olmasıdır. Belə kiçik bir məsciddə 7 hücrənin varlığı bunu düşünməyə əsas verir. Misirdəki Dəmirdaşi sufilərinin xanəgahı və Amasiyadakı xəlvəti xanəgahı bunun bənzəridir. Bundan əlavə, bu hücrələrin Şirvanşah ailəsinə aid olan türbədə olması da xəlvətxana ilə açılana bilər. Çünki xəlvətə girilən məkanda məzar olması daha qəbul ediləndir. İndi isə Seyyid Yahya Şirvani türbəsinin içərisinə daxil olaq. Onun içərisini də görək. Gördüyünüz kimi bu həyətdir. Bu həyətdədir. Seyyid Yahya Şirvaninin türbəsi. Bura dərvişin türbəsi də deyirlər. Dərvişliyin nümunəsi Seyyid Yahyadır deyə
bir çox alimlər düşünmüşdür. Və düşünürəm ki, haqlı olaraq da bura dərvişin türbəsi adlandırmışdır. Bu onun Köyqubad məscidinin içərisidir, gördüyünüz kimi. Və biz əvvəlcə üst qismə daxil oluruq, türbənin üst qisminə. Və gördüyünüz kimi bu türbənin üst qismidir. Və biz türbənin indi alt qisminə, sarayın binasıdır. Saray adlandırılan binanın qalığıdır, gördüyümüz. O birisi isə Şah məscididir. Və biz buradan türbənin sərdabə hissəsinə daxil oluruq. Burada təmsili bir məzar var, üzərində yazısı da var. Və Seyid Yahya Şirvaniyə aid olduğunu çox insanlar qəbul etdiyindən buradan gül qoxusu gəlir. Və qaranlıqdır. Biz alt sərdabədiyik. Buradan Vladimir Vyatov qazıntı apararkən bu hissədən deməli digər 18 insanın da skeletini aşkar etmişdir. Qaranlıq olduğu üçün biz yəni qəbir daşını görə bilmədik. Və indi isə biz buradan bu saray adlandırılan hissədir. Və gördüyünüz kimi bura başqa bir bu qapıdan, yəni bu pilləkənlərlə aşağı cənub həyətə düşmək. Biz hal-hazırda Murad qapısı tərəfə gedirik. Çünki Murad qapısı da Seyid Yahya Şirvani ilə Xəlvətilik Sufi Məktəbi ilə bağlı bir məkandır. Hal-hazırda biz həmin qapıya yaxınlaşırıq. Biz həmin qapının qarşısındayıq, Murad qapısının qarşısındayıq. Və bu haqda bizim tarixdə çox maraqlı məlumatlar var. Yuxarıda Murad qapısı adlanmasının səbəbi də var, kitabda qeyd olunub. Şirvanşahlar Sarayı Külliyyəsinin şərq girişində olan monumental tac qapı 16-cı əsr tikilisi olub, Osmanlı Sultanı 3-cü Murad 1574-1595-ci illərdə hakimiyyətdə olub. Dövründə Ulu Rəcəb Baba Bakuvi deyə bir şəxs tərəfindən inşa etdirilmişdir. Bu şəxsin adı bir sufi olduğu qənaəti verir. Ulu baba, ulu və baba ifadələri sufi şeyxləri haqqında istifadə olunan ünvanlardandır. Rəcəb babanın o dövrdəki xanəgahda vəzifəli şeyx olması da mümkündür. Kitabəni Azərbaycanın epiqraf tarixçisi Əjdər Ələfkərzadə belə oxumuşdur. O yuxarıda həmin kitabəni belə oxumuşdur. Bu nəcib imarəti inşa etməyə ən adil və müəzzim sultan, Sultan Murad xanın zamanında Ulu Rəcəb Baba Bakui Hicri 994-cü ildə, yəni 1585-ci ildə əmr etmişdir. Sultan 3-cü Muradın xəlvəti sufi məktəbi ilə geniş bağı vardı. Onun dövründə Sümbili Sufi məktəbinin şeyxi olan Yusif Sinanəddin içində Yahya Şirvani ilə birlikdə 4 xəlvəti şeyxinin mənqibəsinin verildiyi əsərini sultana təqdim etmişdi. Sultan 3-cü Murad dövründə Bakı Osmanlıların hakimiyyəti altına keçincə Seyid Yahya haqqında məlumatı olan padişah bu böyük xəlvəti şeyxinin xanəgahının və məzarının girişinə
belə möhtəşəm bir qapı inşa etdirmişdir. Bu iddianın doğruluğu qapının saraya deyil, məzarın olduğu məkana açılması ilə aydın olur. Qapıdan girəndə ilk qarşılaşılan məkan məscid və bura birləşik türbələrdir. Sarayın dərhal girişində bir türbənin və ətrafında bir çox məzarın olması da saray memarlığında görülən ünsürlər deyildir. Şirvanşahlar saray külliyəsindəki Keykubad və Şah məscidləri, türbələr, türbələrdəki xəlvətxanalar, Seyid Yahya türbəsi ətrafında xəlvəti xanəgahı olduğunu göstərir. Və biz tamamilə doğru olaraq Seyid Yahya Şirvaninin burada Şirvanşahlar Saray Külliyəsində öz türbəsində dəfn olunduğunu düşünür və bu haqdakı tədqiqatların, gələcək tədqiqatların bu məsələni daha da açığa çıxaracağını göstərir. Buna xüsusilə inanırıq.